Salam, milli qəhrəmanına qatil deyən biri ilə bir ölkədə yaşamağa məcbur olan, amma ona layiqincə yerini göstərən qeyrətli və dəyərli xalqım. Deyir, səbrin də bir kasası var, günün birində daşacaq. Amma yaxşı ki, səbirli olduğumuz qədər, həm də səbirsizliyimizin də qədərini bilirik. Bildik ki, əlimizi damarında mundar qan axan birinin qanına bulamadıq. İt öldürmək bizə mi qalıb? Bugün söyüşdən, söyüş söyənlərdən, söyməyə məcbur edilənlərdən, əlidən, vəlidən, pirvəlidən danışacaq. Başlayaq. Deyirlər, bir ölkədə hakimiyyət antidemokratik olanda xarici o ölkənin daha çox elitası, alimləri, müəllimləri, mühəndisləri, yəni zəkə sahibləri üst tutur. Demək olmaz ki, bu son illərin represiyalarından sonra ölkəmizi az ziyalı tərk edib. Xeyr, ölkəsini qoyub getməyə məcbur edilən aydınların sayı yüzlərlə yox, bəlkə də minlərlə, on minlərlədir. Bəs ölkəni tərk edən Avropaya üst tutan əsasən ziyalılardırsa, o zaman niyə Avropadan, Amerikadan, bir sözlə, yaxın uzaq xaricdən Azərbaycana ünvanlanan tənqidlərin içində daha çox sanki söyüş və təhqir ritorikasının olduğunu sezirik. Bu ilin əvvəllərindən sosial şəbəkələrdə ciddi şəkildə müşahidə edilən qarşılıqlı söyüş və təhqir kampaniyası bu günlərdə yenidən gündəmi zəbt edib. Mühacirətdə olan bəzi müxalif yönlü aktivistlər, ölkədə olan çoxsaylı iqtidar yönlü trollar və hətta bəzi nə o, nə də bu yönlü media qurumları və sosial şəbəkə istifadəçiləri bu söyüş kampaniyasının tərkib hissəsinə çevriliblər. Bu məsələyə aydınlıq gətirmək üçün gəlin lap əvvələ qayıdaq. O əvvələ ki, hələ o vaxt ağır söyüş və təhqirlər ölkəmizin siyasi mübarizəsində bir element kimi istifadə olunmurdu və bu durum həm də açıq-aşkar kimlərinsə hakimiyyət daxilindəki mövqeylərinin önəmini artırmaq üçün sərf edən mübarizə forması deyildi. Zaman o zaman idi ki, ölkədə siyasi partiyalar məhv edilmiş, qeyri-hökumət təşkilatları sıradan çıxarılmış, azad media az qala tamamən susturulmuş durumdaydı. Zamanəmizin göbəsi az qala işsiz qalmışdı və indi ona özünü hakimiyyət olimpindəki qüvvəyə daha vacib, əhəmiyyətli və canyanan obrazda göstərmək üçün yeni münaqişə ocağı lazım idi və yəqin bunun üçün xaricdə məskunlaşan Azərbaycanın müxalif yönlü aktivistlərini ən uyğun namizəd seçdilər. Onları eybəcər, qəddar və qaniçən kimi təqdim edib, bu şəxslərin timsalında qorxulu müxalifət yaradıb yeni mübarizəyə start vermək, plan müəllifinə hakimiyyətdəki nüfuzunu və yuxarıyə təsirini artırmağa imkan verirdi. Və proses beləcə başlandı. Məcburiyyətdən soyuq qitəyə köç etməli olmuş bu çılğın və emosional cənub insanların heysiyyatı ilə oynamaq lazım idi ki, onlar da buna daha ağır formada kobudluqla, kəskin tənqidlərlə və nəhayət təhqir və söyüşlərlə cavab verəcəklərdi. Hər şey döyüşə hazır görünürdü. Nəzarətdə olan televiziyalar, aylıq on minlərlə manatın xərcləndiyi, lakin heç kimin adını belə bilmədiyi xəbər saytları və nəhayət sosial şəbəkələrdə diletant olsa da sayı minlərlə olan troll ordusu. Və beləcə insanların heysiyyatına toxunulmaq üçün ilk addımlar atıldı. Bloger Orduxan Temurxanın Almaniyanın Köln şəhərində siyasi məhbusları azadlıq tələbi ilə keçirilən aksiyada tənqidi çıxışından dərhal sonra onun Bakıda yaşayan 12 nəfər qohum əqrəbası kütləvi şəkildə Suraxanı rayon polis idarəsinə aparıldı və insanları daha da hiddətləndirmək üçün blogerin bacıları ilə yanaşı, hətta 39 dərəcə qızdırma içində olan 2 yaşlı bacısı nəvəsi Körpə Seycanı da rəislə söhbət adı ilə polisi aparıb axşamdan səhərə qədər polis idarəsində saxladılar. Bəli. Sizi ora aparan polisə ver telefonu. Sən qeyrətli oğlan olsa? Hə. Sən kişi olsan, sən bacını bura gətirmərik. Digər bloger Tural Sadıxının qardaşı həbs edilərək qeyri-insani rəftara məruz qaldı. Salam dostlar. Qeyd etdiyim kimi, bugün günorta saatlarında qardaşım Elqis Sadıqovu Nəsimi rayon ərazisində mülki geyimli polislər zorla maşına mindirib, naməlum istiqamətə aparıblar. Hazırda qardaşım taleyi barədə məlumatsızam. Sağ olsun bir vətəndaş, həmən polis zorakılığını qardaşımı zorla maşına mindirmə anını videoya çəkib. Məhəmməd Mirzəlinin bacısı əri həbs edildi və hətta ona blogerin bacısını boşamaq tələbi qoyuldu. 11:13-də. Saat 7 idi. Fransada hava qaralıb. Gördüm şəkil gəldi belə üstünə, birinci WhatsApp, sonra zəng gəldi. Evdən bizə məlumat verdilər ki, papam, yəni atamı, yəni bu maşınların insan
markalı maşınla aparıblar Göztəp polis bölməsinə və bir az keçdi, sonra ailəmlə əlaqə saxladım, atamı yığdım, atamın telefonu söndürülmüşdü. Sonra bir az keçdi, ailəm mənə zəng elədi, evdən zəng etdilər ki, bəs Artur Göztəp polis bölməsinə də Bakıya aparırlar, daxili işlər nazirinə, atam zəng edib beləsinə formada deyib yəni evimizə. Bir az keçdi, sonra mən özüm atamı yığdım, atam deyir ki, hə, sən paylaşdığın videolara görə məni daxili işlər nazirinə aparırlar. Ən nəhayət aktivistləri söyməyə başlatmaq üçün daha bir mühacir Vidadi İskəndərlinin atasının məzarını murdarlamaqla hadisələri pik qədrinə çatdırdılar. Son zamanlar bütün millətin, bütün xalqın hamı bildiyi kimi bir sıra gənclərlə biz Göyçay rayonuna getmişik. Göyçay rayonunun Məlik kəndi. Vidadi İskəndərlinin atasının qəbri üstünə getmişik. Biz burada Vidadi İskəndərliyə gənclər bildirir ki, ay şərəfsiz, qaçıb gedib otursan Avropada ermənilərin nəyinin üstündə, burada nəslindən, vicdanından utanan, bütün nəslin, bütün əqrəbən pozğun gözündə bütün xalqın qarşısındadır. Əgər yerini denən, qeyrətçi oğlansansa, gəl atayın qəbrinə yeyə dur. Bunun üstündə Azərbaycanın gənclər, büyünlərim işir, büyün onu kəlləsinə sıxırlar ki, qeyrətsiz oğlun, arvadın, qızın satan, namussuz oğlun hardadır? Qəhbə saxlayan gəlsin atasının meydinə yeyə dursun. Əgər yeyə durmusansa, yerini denən, bugün, günü bu günlərin, biz onu qəbirdən çıxarıb gətirək, səni kimi oğraşaq verək. Məni kimi gənclər var, mən özüm səndən gəlim Avropada danışım. Atıya meydin, hara deyilsən, sonra da gətirək. Və gözləndiyi kimi ən sərt cavab da elə Vidadi İskəndərlidən gəldi. Əslində, təhqir edilən o məzar Vidadi İskəndərlinin atasına aid idi ya yox, onu hər halda özü və Allahı bilir. Bilirik, İskəndərov, İskəndər Qasımoğlu məzar üstündə. Burada deyilən, açıqlanan bir məlumatlardan heç bir burada yoxdur. Bugün iştirak edirik burada yoldaşlardan. Yəni, burada heç bir zəfər yetməyib, həsarət yetməyib. Qəbir yerindədir və həmən də qurulmuş qəbir daşlarda hamısı yerindədir. Heç bir problem də yoxdur. Nə deyim? Az öncə qeyd etdiyimiz kimi, bu emosional cənub insanın heysiyyatına atılan daş cavabını çox gözlətmədi və özü də qarşılıq olaraq düz prezident İlham Əliyevin ünvanına, həm də babalarımızın söymə nökər atamı, söyməyin bəy atanı təbirinə uyğun şəkildə cavab verdi. Məqsədə sanki çatılmış kimi görünürdü, saytlar, televiziyalar, troll briqadaları işə başlaya bilərdilər və savaş başlandı. Ancaq Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyevin sözləri ilə desək, iqtidar yönlü medianın və troll yığınının bütün təhqirlərinə xaricdəki aktivistlər ancaq Prezident İlham Əliyevi hədəf göstərməklə cavab verirdilər. Ölkədən kənarda olub, etika çərçivəsində normal siyasi mübarizə aparan insanlar da var. Mətbu orqanları da var. Onlar kifayət qədər sabmalı, kifayət qədər təsiri, kifayət qədər ictimai rəyimizə, daxili ictimai rəyimizə, həm də beynəlxalq ictimai rəyə təsiri fəaliyyət göstərilən o fəaliyyəti faydalı sayıram. Və ölkəsindən, ailəsindən, vətənindən, yaxınlarından uzaq düşmüş insanların prinsipial mübarizə aparması başa düşüləndir. Çünki Azərbaycanda xeyli sayda insan bu illər ərzində, xüsusən 2003-cü ildən bu yana, ölkədən miqrasiya etmək zorunda qalıb, onların ailələrinə qarşı stalinizmin tətbiq edildiyi, stalinizm dövründə tətbiq edilən metodikalar istifadə edilir, onların ailə üzvlərinin imtinası tələb olunur, onların ailə üzvləri, yaxınları, hətta ana, bacı, qardaş, valideynlərin digər kateqoriyadan olan tərəfləri onlara qarşı çıxarılır və bu yol verilməz davranış tərzidir ki, hansı ki hakimiyyətdən gəlir. Amma bir məsələni də qeyd edim ki, bu söyüş siyasətinin müəllifi Azərbaycan iqtidarıdır. Müxtəlif verilişlərlə, kuklalar vasitəsilə, prezident seçkilərində müxtəlif adamların ailələr haqqında mənfi sözlü dizdirməklə, təlxeyləri televiziyaya çıxarıb insanları təhqir eləməklə bu davranış tərzini bünövrəsinə qoyub. Söyüş meydanı qızışırdı. Bu gil ayaqlı nəhəngə bənzəyən TV-lər, saytlar və trollar sosial şəbəkələrin ciddi dəstəyini qazanmış aktivistlərə uduzmuş kimi görünürdülər ki, ictimai siyasi məsələləri alovlandırmaqda usta olan həmin Əli bu dəfə başqa bir oyuncunun arxasında gördük. Naxal, utanmaz. Neçim o, rəsim gələn kimi deyəcək. Qorxdum, qoymayın, ha millət, qoymayın, ha ürəyim getdi qorxudan üstümə, rəsim gəlir, ha. Bu yerdə insanların dolmuş pampersilə keçmiş jurnalist arasında apardığı paralellər haqqında bir kəlmə belə etmədən qayıdaq mətləbə. Mor qarğaları gündəmə gətirməklə söyüş və təhqiri açıq şəkildə sosial şəbəkələr vasitəsilə yaymaq və sonra bunu digər media orqanlarında da gündəmə gətirmək kimlərə və nə məqsədlə lazım idi?
hansı tərəfdən baxsan ortada bir gerçəklik var. Murdarlanan bir məzar və bunu sosial şəbəkələrdə yayan şəxslərin görüntüsü. Bir jurnalist həmkarımız bu olayın kimdən və nədən qaynaqlandığı barədə məlumatları bu günlərdə sosial şəbəkələrdə paylaşdı. Deyilənlərdə həqiqət payının böyüklüyünü hələ dəqiq bilmirik. Amma bunun sifarişini verən və bu işi görən dırnaqarası kişilər bunu eləməklə Səməd Vurğunun təbirincə desək, əclaf sözünü ədəbiyyatımıza gətirən əclaflar oldular. Bu tərz davranış nə bizim mediaya, nə də mentalitetimizə sığası bir şey deyildi. Bu söyüş işini mediaya kim sızdırıb, nə məqsədlərlə edib, hər gün biraz aydınlaşır. Artıq bu məsələdə sifarişçi olduqları hesab edilən adlar da çəkilməyə başladı. Siyasi mühacirətdə olan fəal Azər Kazımzadə, Prezident İlham Əliyevə müraciət edərək bildirib ki, onun köməkçisi Əli Həsənov siyasi mübarizəni bilərəkdən söyüş səviyyəsinə indirib. Bu Əli Həsənov cavab versin ki, Vidadi İskəndərlinin atasının məzarı üstündə o edilmiş iyrənc hərəkətin sifarişini niyə verib? Çıxsın, Əli Həsənov cavab verməlidir. Çünki bu birbaşa Əli Həsənov bu sifarişi verib. Əli Həsənov buna görə cavab verməlidir. Və mən sizlərin hamınızdan yenə xahiş edirəm ki, maksimum bu yayımı paylaşın. Bu mənəviyyatsız Əli Həsənov çıxıb cavab verməlidir. Deməli, hüquq mühafizə orqanları, yəni Azərbaycanın daxili işlər orqanları Vidadi İskəndərlinin atasının qəbrini əclafcasına mundarlayan şəxsləri saxlayıb. Bunlar Əli Həsənovun birbaşa nəzarətində olan sfera.az saytı var. Onun rəhbəri Emir Məmmədovun dayısı uşaqlarıdır. Azər Kazımzadə bildirib ki, məhz Əli Həsənovun nəzarətində olan saytlar müxalifətin ünvanına təhqir edici materiallar dərc edirlər. Onlar vəkil Aslan İsmayılovu, AXCP sədri Əli Kərimlini, jurnalist Sevinç Osman qızını ən ağır ifadələrlə təhqir ediblər. Azər Kazımzadə hesab edir ki, Əli Həsənovun bu qəbul edilməz addımı atmaqda məqsədi birbaşa dövlət başçısını, onun ailə üzvlərini söyüş hədəfinə gətirməkdir. Qeyd edək ki, dekabrın 17-sində Əli Həsənov bununla bağlı Facebookda öz cavabını yerləşdirib, o deyib ki, siyasi mühacirlərin təqib olunmasına və ya onlara təzyiq edilməsinə göstəriş verməyib. Əli Həsənovun sözlərinə görə onun adını Vidadi İskəndərlinin atasının məzarının təhqir olunması ilə bağlamaq cəhdi ucuz şoudur. Bu şayələr müəyyən maraqlar çərçivəsində və məqsəd yönlü şəkildə yayılır. Məqsəd bir tərəfdən, təmsil olunduğum hakimiyyəti belə çirkin olaylarla əlaqələndirmək, digər tərəfdən isə iqtidarın ideoloji, siyasi və mənəvi əxlaq siyasətinin həyata keçirilməsində birbaşa iştirak edən aparıcı məmur kimi şəxsən məni hörmət və nüfuzdan salmaqdır, deyə Əli Həsənov bildirib. O ittihamları qəti şəkildə rədd edib, siyasi mühacirləri qanun qarşısında məsuliyyət daşıyacaqları ilə hədələyib. Amma hələ də bu işləri kimin və nə üçün etdiyi, sifarişi kimin verdiyi, icranı kimin etdiyi, bəzi iddialara görə bu işlə bağlı tutulub sonradan buraxılanların olması hələ ki rəsmi olaraq öz əksini tapmayıb. Amma bunu tapmaq da, qarşısını almaq da birbaşa hüquq mühafizə orqanlarının işidir. Sadəcə görünür, bu işləri qarışdıran əli və ya əlləri nə görən var, nə də gördüyünü deməyə cürət edən. Axı, ölkə gündəmini qarışdıran bu adamların əməllərinin qarşısını almaq, sifarişi verənlə sifarişi yüksək səviyyədə icra edərək, prezident seçkiləri ərəfəsində təhqirin birini 5 qəpiyə yağdıranlarla və sonra söyüş kampaniyasını başladıqları kimi sakitləşdirən və hətta bunu daimi silah kimi işlədənlərlə mübarizə birbaşa Daxili İşlər Nazirliyinin və Dövlət Təhlükəsizlik Xidmətinin işidir. Amma onlar da işləmir desək, yalan olar. Çünki hansısa tədbir edib əməliyyat keçirib, dəmir yol reislərindən bolt qayqı oğurlayanı və ya hansısa cibgiri əməliyyat qrupu ilə tutmaqdansa buna diqqət edib qarşısını alsalar, cəmiyyətə daha çox faydalı olarlar. İndi məlum olur ki, Əli Həsənovun birbaşa nəzarətində olan, birbaşa maliyyə ayırdığı, vəsait ayırdığı, saxladığı Emil Məmmədov, yəni Sfera az saytı var və Azərbaycan səhifəsinin adminidir. Bunlar eləyir. Bu eləyir, bunun dayısı uşaqları eləyir və polis tutur, polis buraxır. Yəni, bu adam... Siz yerlisiniz, doğru mu? Bəli, yerliyim. Hətta mən 2010-cu ildə seçkidə müşahidəçisi olmuşam. Hətta uzaq qonmuq münasibətlər də var yəni. Bəs o zaman niyə körlandı bu münasibətlər və bu həddə gəlir? Biz özüm də başa düşürüm. Niyə? Öz xəttini oxuya bilmirsən, yarmanlar. Kimi? Mənim xəttimi? Bəli, sənin. Ay, toba! 3 həftədir yoxlatdırırıq. Ay, top! Bax, bunu da sən yazmışsan. Yox! Bax, bu da yox. Sənin xəttindir. Yox, mən yox! Bax, şey! Ay, cəmat!
Evimi yıxdılar. Mənə kömək eləyin. Neynək? Buradakı boynunu almırsan, göndərərik şahid sübutla boynuna qoyarlar. Yoldaş şahidim. Mənə yazığın gəlsin. Şəni oldan axı. Bir qələt deyiləmişəm. Sən nə zəhərli ilanmışsan, ə? Təbir elə, Rüstəm. Doğrudur, bu ilandır. Amma bundan zəhərliləri daş altında yatır. Onları tapmaq lazım. Bəh! Ona nə oldu? Biz də Kanal 13 olaraq bu məsələni diqqətdə saxlayıb, qaranlıq məsələləri aydınlığa çıxarmağa və bununla bağlı gündəmi təhlil edib, önəmli məlumatları auditoriyamıza verməklə diqqətdə saxlayacaq. Dil insanın başını uca da edər, boş-boş danışsan aşağı da edər. Elələri də var ki, ayaq altında o qədər həyat sürüb ki, zirvə ilə ayaq altının fərqini hiss etmir. Daim zirvələrdə olmaq, başınızı uca tutmaq, amma gəldiyiniz yeri unutmamaq arzusu ilə özünüzə yaxşı baxın.